Mucibat gusül. Meta yecib el iktisal. Gusülü vacip eden meseleler. Yani ne zaman gusül insana vaciptir? İslam el kafir. Eğer bir kafir Müslüman olarsa. Maut gayra şehid. Ey muslim ya mut yugassel. İlle şehid la yugassel. Eğer her hansı bir Müslüman vefat ederse o gusül alınır. Ve istisna yalnız şehide aittir. Ve şehide gusül verilmir. المرأة إذا طهرت من الحيضة والنفاس لابد تغتسل. Həmçinin qadın əgər adət xəstəliyindən və yaxud nifastan doğuşdan sonra təmizlənərsə ona mütləq qusul almaq vacibdir. نعم. بعد هذا الجنابة تحدث الجنابة إما بالجماع أو بنزول المني من مستيقظ أو من نائم لابد يغتسل. Həmçinin dördüncü cənabətdən qusul almaq və cənabət də ya cinsi əlaqə ilə baş verir yaxud da ki insanın oyaq və yaxud yuxulu halda ondan spermanın çıxması ilə artıq cənabət olur və bununla da qusul alması gərəkir. Vallahu alam. Düzünü Allah bilir.